Üzədən dotasiya almır. Finka Azərbaycan Qeyri-Bank Kredi Təşkilatı müştərilərinə plastik kartlarda kreditlər təklif edir. Finkart adlanan bu kartlarda müştərilərə müxtəlif məbləğlərdə kreditlər verilir. Müştərilər Finkartla bank və poçt şöbələrindən nağd pul vəsaiti çıxarda, ticarət və xidmət obyektlərində isə postterminallar vasitəsilə nağdsız əməliyyatlar həyata keçirə bilərlər. Hazırda Finkart Finkanın müsbət kredit tarixçəsi olan müştərilərinə təklif olunur. Finka Azərbaycan hal-hazırda manat və dollarla kreditlər də təklif edir. Daha ətraflı məlumatı Ulduz 2525 nömrəsinə zəng etməklə və ya təşkilatın saytına daxil olmaqla əldə etmək mümkündür. OPEC-in Əlcəzairdə keçirilən qeyri-formal toplantısında tarix